Ach, Jeremiah, I am a man, I am a Həqir bəxtə verəm, layıq bağlayam məstəm Cahan kiminsə qoy olsun, mən onda sərbəstəm Həqir samay, əmir məhəmmətəm, pirəm Həqirəm aləmə Fəxrimlə bir cəhan girəyəm Bəşərəm birdir vücuduyum Kəsərsə xar olmam Cəhan dağılsa Mən o da xakisar olam Həqiqət əhliyəm, hər evli mevlayəm Deyirəm, ay vəliyyəndim məlim, əgər dağılsa bu dünya Mən ayrı dünyayəm, ölürəyəm, ölürəyəm, ölürəyəm Yarəb, bu nə səsdir, yandı ağız, dil Həsrətin yanını illərə saldı Sökülən bir sinə, tikilən bir ev Adımı sanımı dillərə saldı Arazın yolunu daşdan eylədi O tayı, bu tayı hışdan eylədi Durna qatarını köşdən eylədi Göyündən ayırıb göllərə saldı Gözümü yaş boğdu dağları duman Qoyma ömür getdi ay dağıt ay aman Ay xəyal məllim şahın siyabışı Qartal Süleyman Göylərdən indirib çöllərə sal. Eşk olsun. Nə mənziləyəm, nə rüyasəm, nə rütbədən şadəm. Əsirdim ona dünya, mən ansız azadəyəm. Ay, ey könül eylə həzər, eşqi yaman sevdadı Eşqi deyən düşəsi başdan ayağa qoğadıraq Saldı səhralərə leyli sitəmi məcnuni Gecələyər vəşiləri ilə günüzü tənhadır Ölrəyəm, ölrəyəm, anı Məşilə Yusuf zindana misal eyləyənin Məqsədi vəşlə yetişmək işi xoş simandıraq Eşki bağına qədəm qoymaya yara gülsən Kim rəhi eşki tutub aləm olar usmandıraq Elərəmin aşıq yol sevvətəni
Vətənin həm anadır, həm də sənə dünyadır. Gəl anam qurban, gəl anam qurban. Axdı qulağımdan söküləndə çoban bayatsı Azərbaycanın. Ay Vəliyədin müəllim, mənimlə bir yerdə dost çörək kəsdi cavanı, qocası Azərbaycanın. Musiqi əhli gərəkdir ki, xiridar olsun. Sənətin sehrinə kamınca xəbərdar olsun. Bəzmara hiss eləyib əhli kamalın zövqün. Dövri şöründə gərək bərdaşı pərgər olsun. Sənətin sehrinə hər nüqtədə vaqif, dəmsaz, dil verib dinləyənin hissinə dildar olsun. Xaric ahəng olanın yox yeri sənət içrə, kim ki vaqif deyil öz sənətinə ar olsun. Sözdə mənada müğənni hələ pəltəkdirsə, o gərək püxtələşincə işi təkrar olsun. Ta gəlib əsli məqamında ola Xəyal Əliyev kimi xanəndə. Hər gəzişdə yeni bərdaş, yeni əsrar olsun. Cabbara, Seyyidə, İslama bərabər mahir. Bugünün bülbülü sənətdə gərək var olsun. O Füzulini məqamat ilə çatdırdıqca, ay Vəliyədin müəllim, dinləyib sübhə kimi, qoy qəni bidar olsun. Sağ ol, Allah müəllim. Sevgili qaşların çatır baş başa, yüzlüğe yetmeye her gün temaşa. Üfüklerden çıkıyor her seher başa, güneş bir taraftan, ay bir taraftan. Çok azdı yar, kesildir benden nazar. Yaram eşkine yoktur haberim. Çekip bir kestime cellat gözlerim. Kaman bir taraftan, yay bir taraftan. Okunsun elimiye zefer nağmesi. Okunsun elimiye zefer nağmesi. Vahidin gezel Yakub'un sesi. Deyirəm ay qıvan məllim, yenə də bəzəsin bizim məclisi. Şərbət bir tərəfdən, çay bir tərəfdən, örəyəm, ayəm, ayəm. Kedim şux gedirsən, sana tedbir gerek. Dedim ey şux gedirsən, sana tedbir gerek. Dedi divana gedirsən, sana zincir gerek. Dedim axır bu gözlərlərdir şər qanımızı. Dedi cəllad gözürsən, sana şəmşir gerek ama. Dedim ən şəhmərəm səndən nə qədər var canım. Dedi cahil sənə nə qəd olasan bir gərək. Dedim ən şəhmərəm səndən nə qədər var canım.
gelirsen hele gel olasan pir gerek. Dedi fayyel dedi fayyel sen soktan sevir insaf eyle. Dedi bu sür yoldur bak ikimiz bir gerek. Ay aman ay aman zırfın kimi ey sevgili yermiş güter olmaz. Kıymette yanağın kimi genci göher olmaz. Görecek iki seyyadı gözüm titredi köllüm. Bildim iki oktan birisi bir xeter olmaz. Sen özün öz süsününü biganeden hüfseyle. Ta merdi mazar olmasa bağda çeper olmaz. Bir şəxse ki Şahnaz ilə çalsın ana laylay, şeir ilə muğam aləminə bir xəbər olmaz. Sənətdə, sənətkarıda yoxsa vətən eşqi, ondan nə sənətkar əsərindən əsər olmaz. Gördü ki, vətən üçün yanan şairəm aləm. Ay Vəliyyədin müəllim, əhsən dedi ki, Seydağa tək vəxtəfər olmaz. Sen gittin Qarabaş gəstəsiyle Cabbarın seydin zəngün yol əsiyle Yumdun gözlerini xanın səsiyle Ey muğam Allah heyrat yağıf Füzul gəzəl bayat yağıf Şürüm garip şey bey Sensiz ağlayır Şeygahım tutup ürək damlayır Mən Suriye kürəyir Coşur çağlayır Ey muğam Allah heyrat ya Qub öləyəm Öləyəm Yaşa kardeş, yaşa. Ay Süleyman kederli yar perişan küsüftür el Abil Habil kamandan Gözü yaşlı kalıp kendap alakan Ey muğam Allah heyrat yağıp Füzulü gezel bayat yağıp Azizim şey olsun gül olsun şey olsun Bela hamız rehten deyek Ay Vəliyyədin kardeşim, sen bu nevanın toy mübarek olsun ay aman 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 ayda adı bir ayda de dedim bir bu sever bir bu sever ay kanım aman de. Ay halım yamandı Gedi vermerem Vermerem Korkuram amandı Dedim gel lan sıra, gel lan sıra, ay kanım ama
yaşların kemalde gedim eylim neyliyem kaşların kemaldir gelem Allah mübarek etsin.